Aferin. Bu mərhələni keçdiniz. Növbəti mərhələdə sizinlə görüşərik. Sabahınız xeyir olsun. Xoş gördük. İnci qrupuydu, öz məharətini bizə göstərdi və Nuranın yeni skripkası var. Dediyinə görə Stradivarinin skripkasını götürüb gəlib bura. Mənə elə gəlir ki, bu improvizəni mütləq və mütləq rıbaq eşitməlidir. Mütləq eşitməlidir, bəlkə özü də istifadə elədir. Gəl onu da tərcümə eləyək, balıqçı. Yəni, onun soyadı. Sabahınız xeyir olsun, səhər mərkəzi başladı. Biz sizinlə yenidən görüşə gəlmişik. İkimiz də nasazıq. Sizin də əgər canlı efiriniz yoxdursa, oturun evdə, isti çaydan için və bizə baxın. Salam, Afaq. Sabahınız xeyir olsun, Tural. Və hər kəsə can sağlığı arzulayırıq. Bəli, can sağlığı mütləq və mütləqdir. Və onu qorunmaq üçün əlbəttə ki, immunitetimizi, immun sistemimizi gücləndirməliyik, sağlam həyat sürməliyik, zərərli vərdişlərdən uzaq olmalıyıq. Sən bilsən, mən artıq 15-20 ildir demək olar ki, hər səhər heç bir, yəni fərqi yoxdur haradayım, necəyəm, necəyəm. Mütləq və mütləq yarım litr su içirəm. Bu artıq mənim dəyişilməz bir... Soyuq yoxsa ilıq? İlıq. Mən soyuq içirəm. İlıq, çünki soyuq, ay, sal, soyuğa səs tellərim dərhal soyuğa öz reaksiyasını göstərir, yəni ki, səsim batır. Ona görə ilıq, həm də ki, ilıq mədə bağırsaq üçün daha gözəldir, səhərsə yarım litr su içmək. Yəni, fərqi yoxdur, nə qədər sizsə, amma bu gözəldir. Su içməsəz də ən azı pis vərdişlərdən uzaq olun. İstər nikotin olsun, istər digər olsun. Xərş edirəm, bunu qoruyun, özünüzü qoruyunsun, çünki siz bizə lazımsınız. Bəli, sağlam yaşayın. Yeri gəlmişkən, sağlam yaşayın. Dünən yer kürəsində 8 milyardıncı sakin dünyaya gəlib. Oy, nə gözəl, nə gözəl. Deməzdim. Niyə ki? Artı-artı gedirikdə. Son 11 ildə biz 1 milyard artmışıq. Son 11 ildə. Amma gör, pandemiya dövrünü nə qədər insanları biz itirdik. İndi, amma yenə də doğum sayı ölüm sayından artıqdır və dünən 8 milyard oldu. Bugün yeri gəlmişkən, beynəlxalq mem günüdür. Mem bilirsən də nədir? Yox, nədir? O, bir-birimizə göndərdiyimiz gülməli şəkillər olur, altında da yazı. Bax, ona mem deyirlər. Ona mem deyirlər. Bugün beynəlxalq mem günüdür. Bilmirdim, bildim. Bir-birinizə gülməli şəkilləri göndərin ki, əhvalınız da yaxşı olsun. Səhər mərkəzi başladı. İndi isə sıra gəlib çatdı. Bizim bu gözəl divanımızı bir-bir qonaqlarla, necə deyərlər, doldurmağa. Elə qonaqlarımızı ikisini cüt-cüt çağıraq da, çünki onlar hər yerdə cütdürlər. Mən hesab edirəm ki, onları ayırmaq günahdır. Bəli. Böyük məmnuniyyətlə, Sevil və Sevinc bacılarını biz dəvət edirik. Sabahınız xeyir olsun. Oynaya gəlin, təbii alınsın. Bəli, bəli, bəli. Özünüz olun. İndi mən başqa yerdə, biraz kefsiz gedərdə, tək qalmışam bu şəhərdə, yoxdur səndən xəbərdə. Amma sən öz kefində, yanıldım mən seçimdə, daha mənə lazım deyilsən, oturmuşam öz evimdə. İndi mən başqa yerdə, biraz kefsiz gedərdə, tək qalmışam bu şəhərdə, yoxdur səndən xəbərdə. Amma sən öz kefində, yanıldım mən seçimdə, daha mənə lazım deyilsəm, oturmuşam öz evimdə. Hələ öz keyfinə meylidir.
okuyanda bunu leyliler ile bir beynime yerdiler ek bir gum varası oysa biz. Vale biz. Gece gündüz el ayakı tertemiz. Şellenir ise her hekimin natemiz. Mamli matanlardan uzak kompromis. Alda kan bebe ram bebe kis bebe kis. Sensizlik dünyamı edecek müflis. Neyi harda ne için düzellemedi biz. İndi ise hesap kabusudur kölgemiz. Sen çatmır be telefona. Yıkılmışam artık cana. Değirmeni aktarmasın. Koy gelsin yana yana. Gelin deyin siz ona. Yıkılmışam artık. Başka yerde, biraz keyifsiz kederde, tek kalmışam bu şehirde. Yoktu senden haberde ama sen öz kefinde. Yanıldım ben seçimde, daha mena lazım değilsem, oturmuşam öz evimde. Teşekkürler, hoş gelmişsiniz bacılar. Sabahınız xeyir olsun. Vazduşdur, vazduşnu öpürəm. Evdə verdiş olanlarınız ola bilər. Düz eləyirsiniz, çünki biz biraz nasazıq sizə. Durdu. Aa, xəstə, mən də xəstələrimdə, bəlkə onda əl çəkərlər məndən. Kim? Kimdir də sənə imkan verməyən rahat yaşamağa? İnanın mənə, bir aya yaxındır ki, yuxu, nədir bilmirəm. Ancaq qaça-qaç, iş... Qovaqov. Qovaqov. İndi kim sənə icazə vermir? Bax, o kim? Qonaqlar var idi, həm Rusiyadan, həm Türkiyədən. Ad gün təlaşı baxmayaraq ki, keçirməmişdi, amma yenə var idi. Ayın 11 idi. İki dəfə klip çəkdirmişik bir mahnıya. Bəli, 11 idi ad günümüz. 11 idi, hə? Doğruçu ad günümüz. Səndə də sayın neçəsində idi? Məndə 12-si. 12-si. Hə. Yo, doğrudan, əsl ad günümüz 11-i də 12-si. 11-i. Deyirəm, bax, küs bacılar. Bizim başqa bir aparıcımız var idi, bir dəfə soruşdu ki, bir cümlədi. Dedi, bəs səni. Bəs səni. O suallar da olur. Elə suallar da olur. İndi sizin ikimizin də bir deyil. Adətən elə deyirlər ki, bacısız. Ha, hətta belə. Bax, bu da ad görüntüləri var. Bu sizin ad gününüzdən olan görüntülər. Yəni, hələ qeyd eləmiyiblər. Hələ biz bunu qeyd etməmişik. Bəli, ad günü keçirmirdik. Bu qeyd olunmayan ad gündür. Nurlanı gördüm orada. Bir dənə Nurlan var idi. Üçümüz gitmişdik. O... Rəfiqəmin həyat yoldaşıdır. Rəqqaslıqla başlayıb biznesmenliklə bitirən adamdır. Onun sağ əli mənim başıma inşallah. İndi biznes istəyirsən yoxsa rəqs eləmək? Yo, deyirəm rəqqaslıqla başlayıb biznesmenliklə bitirib, özü də yaxşı gedir. Mən də deyirəm müğənliklə başlayıb biznesmenliklə bitirib. 32 yaşımız oldu, hə, qızlar? 23. Hə, 23. Gördüm, elə dava eləyirdiniz. 32-nə 23 arasında qalmışdınız. Gələn il necə tərsinə fırlar? Gələn onu fikirlər. Ay, sağ ol. Biz oturub fikirləşirik, deyirəm. Deyirəm, gələn il bu vəziyyətdən çıxa bilməyəcəyik. Yəni, heç kürə razılaşa bilmir sizə. 23 ilə elə qoyub belə. Hə, başını bağlayıq. Amma yaş kompleksi qətiyyən yoxdur bizdə. Bizdə də yoxdur. Allah verən ömrə gözəl yaşamağı nəsib eləsin. Əlbəttə ki, əsas o da ruhən, qəlbən, özünü necə hiss eləyirsən? 62. 62. Ruhən 62. Ay Seva, ay Sevalar, ay Sevqalar. Çox-çoxdan. Başlamışsınız türklərlə çalışmağa. Bəli, şirkətlə çalışırıq. Amma şirkət Türkiyədə deyil, bəzilər, yəni bir çox həmkarlarımızdan fərqli olaraq Azərbaycanda yerləşir. Biz sadəcə işlər üçün gedirik ora. Biz prodüser şirkətindən danışırıq hal-hazırda. Bəli, prodüser şirkətidir, amma onlar ən çox etdiyi iş nədir? Konsertlər edirlər. Hadisə, sonra Gülşən gəlmişdi, daha sonra Linet. Ümumiyyətlə, Azərbaycana bir çox Ebru Yaşar, ümumiyyətlə, Azərbaycana bir çox sənət insanlarını Mega Music şirkəti gətirir. Burada restoranlarla da çalışmaq var, ümumi böyük salon konsertləri də var. Sizin işiniz nədən ibarətdir onlarla? Bizim işimiz ondan ibarətdir ki, mən başlamışdım onlarla, belə deyim də, müğənni,
şirkət kimi hal-hazırda özümü neynəmişəm? Neynəmişəm? Biznesmen olmaq istəyirəm axı. Şərikə qoşmuşam. Onlarla, prodüser şirkəti ilə. Bəli, yəni biz artıq bərabər konsertlər də etməyə başlamışıq. Yəni öz mahnılarınız... Öykü Gürmanı gətirirsiniz ilk olaraq. Öykü. Öykü Gürman. Evet, gəlir. Ay, evet, nə idi? Mənə də maraqlı gəlir. Artıq şəriksən də, yəni, yəni ola bilər, normaldır. Normaldır. Şimdi bak, bizim... Ayın 25-i olacaq. Şimdi bak, bizim başqa qonağımız da var. Bəli, o gəlsin. Dəvət eləyək. Söhbətimiz daha maraqlı olsun deyə. Bəstəkar müğənni Sezgi Erciyaz. Xoş gəlmişsiniz, sabahınız xeyr olsun. Sabahınız xeyr olsun. Buyurun, keçin. Gəlin, gəlin, əyləşin. Biz sizinlə. Bir kuş verərdiniz də, bir yatmışsan səhər. Gözəlliyə heyran oldular. Bəli. Sağ ol, xoş gəlmişsiniz. Bitirəndə də bitmək bilmir bəyə vaxtdan beri. Təşəkkür edirik, çox sağ olun. Səhər səhər enerjimizi artırın. Tuş deməyəndə də başlayın. Bildiniz bizim qədrimizi? Yox, işləyiblər bizdən. Onlar mı? Mümkündür mü? Gördünüz? Onlar bizi o qədər yaxşı tanıyır ki, çünki bərabər çalışırlar. Bu da sizin qonaqpərvərliyiniz. Sezgi xanım, sabahınız xeyr olsun. Sabahınız xeyr olsun. Çox təşəkkür edərim, sizin də. Siz bəstəkar və müğənnisiniz. Evet, doğru. Bir çox müğənnilərə mahnı vermişsiniz, amma həm də eyni zamanda özünüzdə oxuyursunuz, ifa edirsiniz. Evet, ben de okuyorum. Zaten hani bu işin olmazsa olmaz o. Mutlaka hani kendi eserlerinizi okumaya başlıyorsunuz. Daha çok isminiz duyulsun diye, halk sizi daha çok tanısın diye. O mutlaka yolun sonunda o oluyor yani Sinan Akçıl gibi mesela. Yani sizin de yolun sonundasınız. Artık geldim tabii hani birçok dizi müziği, film müziği de yapıyorum. Netflix'te de çalışıyorum. Yani sadece hani sadece şarkı bestelemiyorum. Hani müziğin her dalında varım. Bazen aranje de yapıyorum. Yani peşekar musun için? Evet, evet. Ne güzel. Siz kimlere mahnı yazmışsınız? Hansı bizim tanıdığımız o meşhur müğənnilərə? Burcu Güneş, Kutsi, Ebru Yaşar, Hülya Avşar'ın son şarkıları hep bana ait. Zaten onu seslendireceğim burada da. Hülya Hanım'la yine iki şarkımız daha çıkacak şimdi. Banu Zorlu, işte Ceylan Koynat, İnci Mercan, yani Türkiye'de olan burada da yine... Ama bir mahnısı var. Çıkmasam hayatımdan bir köşede kalsam. Azerbaycan'da çok sevilen mahnı yapanlardan biri de. O da sizin mahnı. Evet, evet, o da benim. Niye sevil sevinç? Güzel sual. Niye de? Yani bizde birçok müğənnilər var. Niye məhz onlar? Yani yolumuz hani kader de denilebilir. Kesişti. Aha. Çok da güzel oldu. Hem kendilerini çok sevdim. Hem sesleri çok güzel. Gerçekten hani yorumcu olarak da müzisyen olarak da çok başarılı buluyorum ikisini de. O yüzden çok sağ olun, yani onlarla burada çalışmak benim için de çok büyük bir şans oldu. İnşallah yolumuzda açık olacak diye umut ediyorum. Amin. Ama biz tek ilk Azerbaycanlı müğənnisi değiliz kim ki Sezgi Hanım'dan işleyip. Çünkü bizden önce Sevda Yahyayeva Sezgi Hanım'dan zaten mahnı almıştı. Hansı mahnıydı? Evet, evet. Hadi, hadi oradan diye. Evet, evet, bir şarkımız vardı. Sevda Hanım'la da çalışmıştık. Bundan 4-5 sene kadar önce. Buyurun, yine buyurun, grip keçiriblere. Siz devam edin. Onlar da böyle şey, hallar tez tez baş verir. Siz danışın. Bəli, Sevda Yahyayeva sadece ve salam. Başka hiç kimden? Yani şey, Ezo diye bir sanatçı vardı. Bundan galiba 6 yıl kadar Rafet önce. Rafet El Roman'dan okumuş diye evet, Ezo. Evet. Ezo odur. Ezo'da da iki şarkım vardı. Bir tanesi Rafet Bey ile düet yapmışlardı. Ama o çok oldu. Şimdilik ama Sevinç Sevil'le bayağı güzel yol alacağız gibi görünüyor. Arka arkaya bir sürü şarkımız çıkacak. Evet. Üç. Onun hiçbiri hele ki ışık yüzü görmüyor. Ama üçü de var. Biri artık aranjmandadır. Öykü Hanım'la beraber duet okuyacağız. Ayın 23'ü inşallah gelir Bakı'da klip çekileceği ona. Sadece bizde bir şey var. Şirketle beraber gitti İstanbul'da klip çektirdi. Xərcə baxmayaraq, Murad bəy dedi ki, bu klip yay klipidir, mən bunu yayımlamaq istəmirəm, artıq payız. Bu hava başqadır, görüntülər başqadır, yenisini çəkdik Bakıda. Yəni, bir mahnı, iki klip. Oradakı klip nə oldu? Oradakı klip artıq qaldı bir ad boy. Yəni, görüntü... Görüntülər hal-hazırda var, ekranda gedir. Bu yayla bağlı olan klipdir. Evet, bu klipi yayımlamağa qoymadılar ki, yay bu havası var deyə. We'll be right back.
Ha, yani biz... o kadar pişman oldum ki. Niye? Görüntüleri çok sevirdim. Çok maraqlıydı, rəngarəngiydi. Sadece dediler olmaz, yenisini olmayacak çekmeliyiz. Ümumiyyətlə olmayacak. Ümumiyyətlə. Artık olmayacak, hə. Bəs ora, belə deyək də, sərmayə, xərclənən sərmayə nə olacaq? O sizdən gedir. Onu heç nə, geçsin özü düşünsün Murad bəy. Mən niyə düşünüm ki onu şirkət? Hətta biz Murad bəydən bu klipin tam görüntüsünü istədik, bizə vermədi, sadəcə hə, çünki niyə? Yani... Çünki biz bu yayıma verməmişik deyə. Bunun istər istəməz Türkiyədə Dəniz Əkil çəkib klipi çox-çox məşhur rejissordur. Ən yaxşılardandır. Yayıma vermədiyimiz üçün görüntüləri istəmədik. Belə çox internetlərdə olur. Bəs Azərbaycanda kim çəkir klipi? Azərbaycanda Hayal. Çox gənc, amma istedadlıdır. Bizim Aha. son Nurlan olan maşafımız da səsküy yaratmışdı bayağı. Xəyal çəkib. İndi biraz görüntülərdə, belə deyim də, dəyişikliklər olmalıdır deyə normalda biz istəyirdik kliplə bərabər efirlərə çıxaq. Görüntülərdə biraz bəyənmədiyimiz məqamlar olduğu üçün hələ ki gözləyirik. Son vaxtlar sizdə deyəsən bu klip, klip tərəfdən bəxtiniz gətirmişdir. Mən özüm olsaydım, indiyə o klipi çoxdan yayınlamışdım. Nəsə belə, o belə, bu belə, inşallah yaxşı olar. Biz bu haqda danışacağıq, amma Sezgi xanım, siz deyirdiniz ki, siz özünüz də ifa eləməlisiniz, bəstəkar olaraq eləməlisən ki, hər kəs tanısın. Ha, bu arada Nurlan bəy də bir şarkımı okuyacaq. Aa, evet, evet. Nurlan Təhməzli. Evet, evet, evet. Daha rahat olar siz deyəsiniz, kime mahnı verməmişsiniz, satırsınız. Evet, öyle. Ya bazen unutuyorum, yani unuttuklarım da kusura bakmasın, ne olur ya. Yani, olur, gerçekten. Olur böyle şeyler. Olur. Sizi sahneye davet edirik. Tamam. Hülya Avşar'ın mahnısını ifa edəcək. Hülya Avşar'ın uzun bir aradan sonra çıkarttığı ilk şarkı. Türkiye'de de çok sevildi. Aha. Dizilerde de yayınlandı. Şimdi ben onu seslendirdim. Buyurun. Dinleyek, buyurun. Gidemem, vakti geldi deme gidemem. Senden bizden bir garip hallerdeyim ben kendimi bile bilemem diyemem. Sana ben güle güle gülmeni istemem ki bensin bana hiç hoşça kal deme. Hoş kalamam ki ben sensiz. Aşk mısın, ceza mısın, bela mısın bana? Beklenmedik kaza mısın, girdin hayatıma? Rüyalarım, dualarım ikimiz adına. Yeter artık duy sesimi, dön Allah aşkına. Sen aşk mısın, ceza bela mısın bana? Beklenmedik kaza mısın? Girdin hayatıma. Rüyalarım, dualarım ikimiz adına. Yeter artık duy sesimi, dön Allah aşkına. Geldi deme gidemem. Senden bizden bir garip hallerdeyim ben kendimi bile bilemem diyemem. Sana ben güle güle gülmeni istemem ki bensin bana hiç hoşça kal deme. Hoş kalamam ki ben sensiz. Aşk mısın, ceza mısın, bela mısın bana? Beklenmedik kaza mısın, girdin hayatıma? Rüyalarım, dualarım ikimiz adına. Yeter artık duy sesimi, dön
Çok sağ olun. Çok güzel. Sesiniz biraz Hülya Avşar'ın sesine oxşayır. Hülya Avşar özü oxşadır sesini, Sezgi Xanım'ın sesini. Yani zaten şey back vokallerde de. Kaprizleri çok da ümumiyyətli. Mesela için Hülya Avşar'ı götürək. Nasıl? Kaprisli. Çok çok farklı. Kaprisli. Yok değil, gerçekten değil. Hatta tam tersi, çok sıcakkanlı, çalışması çok kolay bir insan. Yani buradan da selam olsun. Gerçekten dünya tatlısı bir hanımefendi, öyle söyleyeyim. Hiç kimle daha değil. Zor? İsim vereyim mi? Evet. Vereyim. Eşit birler usta tanışın. Bu, Burcu Güneş. Burcu Güneş. Oh. Çok zordur çalışması kendisiyle. Yani zor olmasın nededir? Yani ne inir size zor gelir? Yani çok kaprizli hanımdı. Yani olur insan. Bir de bakın Hülya Avşar'a nispeten... Ona dedi Burcu Güneş musiqi baxımından daha çox bilirlidir və daha yaxşı bilir hər şey. Onun üçün onun kaprizli olmağı normaldır məncə. Bizim şəhərimiz yoxdur. Deyə biliriz, öyle biraz yumuşatalım olayı. Çok özür istəyirəm, mən bir şey. Mən 100% bilirəm ki, tamaşaçılar da yəqin ki, tam doğru dürüst anlamadılar. Siz Sevil Sevinç bacıları... Bir yerdə necə çalışırsınız? Yəni sizi bu şirkətdən xəbərsiz heç yerə getmək ixtiyarınız yoxdur. Yəni siz tam olaraq öz səlahiyyətinizi peşənizlə bağlı, amma bəlli bir müqayənlər var ki, hətta həyat tərzini də, şəxsi həyatlarını da həvalə edirlər və bununla bağlı imzalayırlar. Anladım. Onda peşənizlə bağlı, sırf müqayənliyinizlə, sənətinizlə bağlı həvalə eləmişsiniz. Bizim, təbii ki, bizim yerimizə heç kəs qərar verə bilməz. Yəni, bu seçəcəyimiz mahnıdır, tərzdir. Yəni, mən istəmədiyim qiyimi mənə heç kəs giyindirə bilməz. İstəmədiyim mahnını mənə oxutdura bilməzlər. Sadəcə bizdə necədir? Sadəcə şirkətinə çalışmaq vacibdir. Çünki o dediklərin məhz o da daxildir. Aha, amma bizdə necədir? Bizdə məsəl üçün deyirəm. Bizə Sezgi Hanım ən azı bir 50 dənə mahnı göndərir. Və biz otururuq bir gün ərzində saatlarla dayanmadan... Bütün musiqiləridir. Tək ikimiz deyil, şirkətdə ümumilikdə kim varsa. O 50-nin içində seçirik 10, 10-un içində seçirik 5, 5-in içində seçirik 3. 3 dənə. Yəni biz normalda belə çalışırıq, amma təbii ki, hər birimizin fikri, bir-birimizə olan ideyalar önəmlidir. Yəni bizim yerimizə heç kəs qərar vermir. Sevinç, Sevinç özü birbaşa Sezgi xanıma zəng gəlib deyə bilməz 50 mahnı verir. Yox, yox, yox. Şirkət olmasaydı. Ha, olmasaydı yenə də yox. Niyə? Çünki bizə yenə deyirlər, siz Türkiyədə işləməyə başladınız. Xeyr, biz Azərbaycan üçün işləyirik. Təbii ki, gözəl olardı ki, bizim musiqilərimiz özümüz Türkiyədə də tanıyaq, daha böyük kütləyə çatsın. Amma yenə də bizim gördüyümüz işlər hamısı hara gəlir Azərbaycana. Anladıq. Qadağalarınız nədən ibarətdir? Qadağalar nədən ibarətdir? Maraqlısı odur. Yəni, təbii, əgər şirkətlə çalışırsınızsa, sizin bir qadağalarınız var. Qadağalarımız odur ki, toylara, yəni bizdə var da, yəni mən belə deyim də, orucluq, məhərrəmlik bitir, 20 dənə toy varsa, onun 15-i dost, tanış, o zəmbürür xalam oğlun toydu, bu zəmbürür bacımın qonşusunun... Pulsuz toylar. Evet, qətiyyən yoxdur, icazə yoxdur buna. Çünki ən azından getdiyim halda da şirkətin faizini ödəməliyəm. Daha o da sərf eləmir. O da sərf eləmir. Bəli, amma məndə o kafa var, məndə o baş var ki, mən öz cibimdən ödəyib o toya gedə bilərəm. Yəni yeni-yeni biznesə qoşulursan. Sonra toylar, sonra... Efirlər, şirkət özü baxır. İstədiyin vaxt, istədiyin efirə çıxa bilmərsən. Bunun üçün iş olmalıdır. Sadəcə Sezgi Hanım gəldiyi üçün artıq Bakıda olduğu üçün biz normalda 2 veriliş götürdük sizi və dostumuz Zaurun efirini. Bunu da yəni niyə etdik? Klip normalda hazır olmalıydı, hazır olmadı, amma biz artıq söz vermişdik deyə çıxdıq. Belə. Çox sağ olun. Söz verdiyiniz və gəldiyiniz üçün. Üzür dilerim. Ara sıra gülürdüm, saçın rəngini dəyişdi, efirə çıxdı, hal-hazda olardı anam. Onda gəlin, əliboş gəlməyinizi mən qəbul eləmirəm. Siz dəvət edəyəm, anı oxuyasınız. Nurlanla olan o maşapı siz oxuyacaqsınız. Havada klipi də verin də, Nurlan özü olmasa da. Maşap deyəndə qatma qarışıq Azərbaycanlə tərcümə edək onu. Sonra, hə, nəsə elə bir şey. Kollarını al beni, şimdi gel, ah şimdi gel. Aradan
olmasan iyi edersin. Sözlerim sana ağır mı geldi? Kalbimi kırdım, affedersin. Teşekkür ederim. Çok sağ olun. Sağ olun. Kızlar niye sizde hemşe başka mahnılar da güzeldi ama maşap bir başka güzel alınır sizde. Doğrudan. Çünkü ha, bir başka yani tamamıyla farklanır. Bakın niye? Bakın ben onu diyeyim. Niye? Çünkü normalde deyirlər eşinler diye maşap da yığıb mahnıları bir. Birincisi maşapta en sevilen mahnılar seçilir. Sevilen mahnıları yeniden ifa etmekte büyük bir cesaret tələb eləyir. Ve bu mahnıların üzerinde sen işlemelisin diyanmadın. Ve bize maşaplar tabii ki təqdim olunur. Roşka hazırlayır, Nurlan hazırlayır. Ama biz 3 maşapın içinde bunu seçmişik. Biz haftalarla gidip oturup studiyada 4 nəfər, 5 nəfər oturup fikirləşirik hansı mahnı olar. Sadece sonda Masumun mahnısı var idi. Mən onu niyə elədim? Çünkü Masumun dönüşü benim için doğrudan da böyük bir rezonans idi. Sevirdim, sevinirdim. Ay Allah, uşaqlıq sevgim geri dönür. Masum kırmızı gibi. Ve bu maşap yazılandan sonra axıra bir mahnı axtarırdıq ki, nə oxuya bilər. Dedim, Masum repertuarına baxın da. Yaxşı ki də baxdıq. Çünki bu maşapda ən böyük dəstəkçimiz Masum Kırmızıgül oldu. Nə gözəl. Bəli, çünki biz paylaşan kimi bizə yazdı, çox gözəl ifa etmişsiniz. Özü də paylaşdı, dəstək oldu. Amma əslində, bugün gərək Nurlan da gələrdi. Yəni, niyə gəlmədiniz? Diyorsun. Çox mənalı reaksiya idi o. Çünki yatıb, çünki iş güzar oğlandı. Həm də Nurlanın yeni mahnıları çıxmalıdır. Redaktorumuz qulağıma dedi. Həm də yeni mahnısı, yeni mahnısı çıxmalıdır. Özü tək çıxıb. Yəni tək deyəndə ki, yəni istəyir yeni mahnısı hazır olsun, o şəkildə çıxsın efirə. Aa, anladık. Bizim telefonumuz var, nömrəsi var. Hansına ki siz zəng eləyə bilərsiniz bütün dünyada. Yəni bizim hamımızın telefonu var, yesilişdə. Sizə gələn zəngimiz bu rəfərə qoşa bilirik. Amma bizə gələn zəngi biz qoşa bilirik. Arazın o tayından, bu tayından, Azərbaycanın hər bir bölgəsindən, yəni bizi görən, eşidən hər kəs bizə zəng eləyə bilər.
Haricden zen gelirse 99-412-404-3110 veya Bakı'dan zen gelirse 012-404-3110. Zen geleyin bizim Sezgi Hanım'a, ister Sevince, ister Sevile sualınız varsa zen geleyin deyin. Yeri gelmişken bizim baş operatörümüz Coşkun'un ad günüdür. Coşkun'u tebrik ediyoruz. Tebrik ediyoruz sizi. Ad gününüz mübarek olsun. 50 yaş olur. Ay bak. 15 yıldır ki burada çalışıyor. 15 yıldır burada işte. Maksud kardeşimiz ne yapıyor? Bu günde. Tebrik ederim. Torbada bir şey var diye sen vazalıya geçme istirdi diye yandı. Yok eleme. Teşekkür ederim. Çok sağ olun. Sabahınız çok sağ olun. Olsun. Bir daha sabahınız hayır olsun. Sabahınız hoş gelmişsiniz. İzleyiciler var. Her birini salamlayırıq yine de. Ben korkuram ki bizi görüp kanal değişen olsun. Diyorsun bizi, yani. Sizi yok. Sizi yok. Bizi. Narahat olmayın. Sizin saatinizde baxılası heç bir veriliş yoxdur. Ona görə bizə baxırlar. Yəni məcburiyyət qarşısında bizə baxırlar. Ay sağ ol. Yox, estağfurullah. Bizim qonaqlarımız Sevil Sevinc bacıları və Sezgi xanım evcə yaşdım. Fikir ver, 3 dənə S. Sevil, Sevinc, Sezgi.
Maşallah olsun. Bugün biz mahnılardan danışırıq, sizin bəstələrinizdən danışırıq, sizin ifalarınızdan danışırıq və ümumiyyətlə sizin bir-birinizə nə qədər üz-üzə qala biləcəyinizdən danışırıq. Oha. Uzaqdan gəldim. Aha. Uzaqdan gəldim. Bir Tural, icazə versən bir sual verim, bir sual verim. Çünki bizim bir sujetimiz var deyə ona görə. Sizin fotosesiyalarınızda şirkətə aidiyyət var. Yəni, mən istədim fotosesiya elədim. Yəni, şirkətdən icazə almalıyam. Yox, yaxud da ki, şirkət sizə deməlidir ki, bu vaxta, bu gündə, bu klipə, bu mahnaya fotosesiya olmalıdır. Təbii ki, yəni, bizim Seva ilə özümüzə qalsa, mən fotosesiya həvəskarı deyiləm. Aha. Qətiyyən. Amma Almanya'da sonra İsveç'de konser oldu. İsveç'de sonra Birleşmiş Ərəb Əmirliyində daha sonra bir çox yerlərdə konsertlərimiz olacaq. Aha. Burada İstanbul'da daxildir. Bax onun üçün məcburi hə göndərirlər bizi ki, afiş üçün yeni şəkil olmalıdır. Tez gedim fotosesiyaya. O şəkildə gedirəm. Ama... Köhnə pasport şəklini istifadə eləmək olmaz. Yox canım, orada konsertdə heç kəs olmaz. Onda gəlməyəcələr hə pasporta. Heç kəs olmaz. İstəyirsən köhnə şəkillərimi qoyum, lap bir abırçılıq olsun. Pasport qalsın. Eləmə. Məncə deyiləməyim. Ay, sağ ol, eləmə. Deməli, bizim Sevda Yahyayeva, o da Sevda. Bugün nəsə bizdə S-lardan gəlib. S-lərdən gəlib. Sevda Yahyayeva, yəni bilirsiniz ki, bir aydan sonra Allah sizə qismət eləsin ki. Amin, amin. Siz ərdəsiniz, çox üzr istəyirəm. Ailəlisiniz. Benim bir kızım var ama Allah saklasın. Ayrıldım Allah babasıyla saklasın. Ama kızım var çok Allah da saklasın. Güzel bir şey yani Allah herkese nasip etsin. Nasip etsin inşallah Allah size kısmet etsin. Sevıçkamız da bizim bir aydan sonra da dekabrın sonunda ana olacak ama ana olmamıştan qabaq. Ad gününe düşmesin ikisi bir yerde. Yok deyir mən danışmışıq da ad gününe düşmeyeceğim. İnşallah. O yüzden kontrol edir de her şey daha həkim, yani, hayat yoldaşım var. Yani, indi her şey kontrol altındadır. Nəzarət. Bəli, yəni həm nəzarət altında. Siz də məni yoldan çıxardırsınız bir deyən. Bizim Sevda Yahyayeva, əzizimiz, doğmamız ana olmamışdan bir ay öncə gözəl bir fotosesiya elədi. Beyoncé'nin fotosesiyasını görmüşdünüz də. Yəqin ki, Sevda ilə eləməyib də şəkilləri. Sən görməmisən? Yox, Beyoncé görmüşəm. Amma Beyoncé'dan da öncə Rəqsanə xanım da eynə fotosesiyasını. Mən deyərdim ki, demək olar ki, ona yaxındır. Demiyorum. Mən baxan kimi dedim, Beyoncé, eynən belə, baba. Yəni, amma yaraşır da, gözəldir də. Məncə biz o sujeti bir izləyək. Baxaqdır. Mənlə siz razılaşarsınız. Geyiminizin qiyməti 33 min manatdır. Mən nə Beyoncé təkrarlamışam, nə Rihanna'nı, nə də Shakira'nı. Özümü də cəsarətli müğənni hesab edirəm. Mən Sevda Yahyayevanın yeni fotosesiyası və yeni mahnısı Səhər Mərkəzi üçün. Əslində, mən istədim ki, bir xatirə olsun bu dönəmimdə, bu görüntümdən, şəkillərdə xatirə olaraq qalsın. Həm də ki, yeni mahnılarım var, ona görə mən fotosesiya edəm. Birinci obraz sırf hamilə olmağımı nəzərə çarpan şəkillər oldu. Yəni, mən deyərdim ki, siz dediniz ki, xarici ulduzlardan, amma mən deyərdim ki, qətiyyən oxşarlıq. Şakira. Şakira. Qətiyyən oxşarlıq mən görmədim. Özümü də cəsarətli müğənni hesab edirəm və etmişəm də həmişə. Ah, bu sevda, bu sevda. Geyiminizin qiyməti 33 min manatdır. Bəli, bu sadəcə kadr arxasında olan söhbət idi. Siz onu gətirdiniz. Biz əldə elədik bu məlumatı. Siz əldə elədiniz, bəli, elə bir qiymətədir. Üç fərqli obrazda biz gördük. Bilirəm ki, ideya sənindir. Bəli, birinci obrazında hamiləliyini ortaya çıxartdıq. İkinci obrazı etnodur, etnik
elementler var. Üçüncü obrazda daha street fashion olur. Üç obrazımız var. Çok şirin, çok güzel. Mən deyərdim ki, çox cəsarətli bir addımdır. Çünki bir 5 il öncəyə baxsaq, yəni belə bizim show biznesin nəzəriyyəsinə bir fikir versək, yəni ana olmağa namizəd olan müğənnilərimiz sağlam ol. Ana olmağa namizəd olan müğənnilərimiz yəni belə fotosessiyalar etdirmədilər, ayıbdır deyənə, yəni buna cəsarət etməzdilər. Bu yaxınlarda normaldır, Rəqsənə xanım. Bu yaxınlarda, mən deyirəm 5 il əvvələ nəzər salsaq, bunu biz görməmişdik, yəni düzün desək. Belə bir şey yox idi. Mənə maraqlı qalan o 33 min manata. Manat ya da olur? Manat. Paltarın qiyməti. Alıb onu yoxsa? Əl işi idi, əl işi idi. Alıb onu yoxsa ki... Sağ salamat inşallah dünyaya gətirsin. Yox, qiymətli odur, yəqin ki alıb. Sağ salamat. Sağ əli sizin başınıza. Telefonumuz var bizim, onun nömrəsini xatırladıram. 404-31-10-dır, xaricdən zəng eləyirsə 99-412-də əlavə eləyim və bizə zəng eləyiblər. Salam. Alo. Salam aleykum, qalan xeyr olsun. Xoş gördük, Etibar bəy. Aleykum, assalam. Necə? Yaxşı, siz necəsiz? Təşəkkür edirəm, çox sağ olun, minnətdarım. Qonaqlarınızı salamlayıram, sizləri salamlayıram. Sağ olun. Mən, Afaq xanım, sizdən bir xaricim var idi. Mənlə? Bəli. Buyurun. Mən nə vaxtdandır sizin verilişinizdən Manan xanım Cəfərizdən görmürəm. Kimi? Manana Cəfərizdən. Burada Turaldı var. Turaldı gəldi, o sözü sənə də adiyyatı. Gəlmişdi, Manana xanım gəlmişdi. Amma həmin verilişdə siz yox idiniz, yadındadır. Necə diqqətlə baxırsınız siz verilişə? Siz deyirsiniz, onda mən xəstə idim. Bəli, mən sizdən çox xahiş edirəm. Dekabr ayın 28-də Manana xanım Cəfərizdən doğum günüdür. Mən çox istəyərdim sizin verilişinizdə görmək. Baş üstə. Siz belə istəyirsinizsə biz yerinə yetirəlik. Çox sağ olun, Etibar bəy. Çox sağ olun. 28-ci Sevdə Yahyayevanda doğum gündür. Mən də onu sinifinizdə görmək istəyirəm. Necə, kimi? Sevdə Yahyayevan, 28-im. Onun da doğum günündür. İndi o əl uşaqlı olacaq. Sevin-sevincə sualınız yoxdur. Analıq məzuniyyətində olacaq o. Getdi, sağ olun. Təşəkkür edirik, çox sağ olun. 404-31-10 bizim telefon nömrəmizdir. İndi gətir. Gətir, Tural. Bax, sizə üz-üzə baxıb. Ay Allah, yenə mənim ailəmə dava salmaq istəyirlər. Yenə istəyirlər, mən bacımla küsüm. Yə, siz... Ay, sağ olun. Sabah gedirik yaxı ona görə, hə? Və biri-birinizə indiyə nə qədər cəsarət edib deyə bilməyəcəyiniz sualları verəcəyiz. Sual gör, çıxarır. Dastan. Bəli. Çox xahiş edirəm. Sizə görə sonra Azərbaycan dilinə nəzarət edən monitorik komissiyası bizim verilişə irad tutur. Azərbaycanca danışaq. Buyur. Heç dalımca danışmısan? Yox. Yalan deyirik, 100% anamdan oturub. Gəlsənə xırda sual edib. Deyir, xətirmə dəyən olsa, onun da məktəb vaxtlarında olduğu kimi dərsini verərsən, normalda onu mən eləyirdim. Düzdür, normalda bizdə həmişə Seva mənim qayğıma qalır, daha çox mənə görə dalaşır. Məktəbdə də döyüb, burada da belə, indi də bu yaşımda da yenə də zastupatsiya eləyir. Yəni ki, səni tərəfmi saxlayır. Tərəfmi saxlayır, bəli. Amma belə olsa, yeri gəlsə, lazım olsa, təbii ki, canımı da qurban verərəm. Allah mehriban eləsin. Ay, sağ ol. Ürəyində üzümə deyə bilmədiyin sözün var. Sevgi xanım, siz də yaxından tanıyınız var. Yox, nə varsa hamısını gecə yatanda bir-birimizə danışıb yatırıq. Siz bir-birinizə etiraf eləyirsiniz. Valla, doğrudan da bizdə necədir? Biz normalda saat neçə olursa olsun, biz yuxuya getməmişdən öncə Sevayla ən azı bir saat söhbət edirik, arzularımızı günün şərhi. Ağlayırıq, gülürük. Doğrudan elədi bizdə. Aferin. Sual de gəlsin, canım. Mənim xəbərsiz, haradasa özünüm... İzmin, bağışlayın. Məndə xəbərsiz, haradasa özünüm mən deyə təqdim etmirsən. Evin! O qədər! İmkanlar gedib. Hətta belə olub ki, belə görüşə də gedəndə, yəni... Yox, o dərəcədə deyil, amma imtihanlardır.
ardını demirəm, imtihanlar da bitti. bir dəfə nömrəmiz var bizim. Aha. Bilmirəm mənim adım adı yoxsa bunun adına da. Çünki axır rəqəmdə fərq var. Aha. Məsələn ki, məndə 1-dir, bunda 2-dir. Gedmişəm, deyirəm ki, salam mələküm. Mən dedilər ki, salam, amma 200 də gəlib. Deyirəm, niyə, nəfər? Bəbə, bu nömrə kimin adlandır? Belir, o məlumatı verə bilməriz. Deyirəm, qurban olun, bilmirəm, bacımın adlandır yoxsa. İkimizi də şəxsiyyətini götürmüşəm ki, orada heç olmasa, bunun adına olsa, bunun adına çıxış edə bilim. Deyirəm, yox xanım, tək gəlmişsiniz deyə verə bilmərik. Ona görə get bacınla. Bəli, qanun qanundur. Əlbəttə ki, onu pozmaq bəli. Olmaz. İndi zəhmət olmasa bizim də qanunlara riayət eləyin. Gedib sevil desəydim, nömrəmin dublikatını çıxartdıra bilərdim. Özüm özümü belə çaşdırdım orada. Oxu. Ay ay, mənə görə məcbur qalsın balıq yeyərsən. Balıq yemirsiniz əsiz? Qətiyyən balıq yemirəm. Bu Mehridən gələn suallar ola bilər. 100% çünki onun qədər bizim. Biz ümumiyyətlə balıq yemirik. Bəli, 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 bəli. Yəni sizi o qədər dərindən biz təbii ki tanıya bilmərik. Tanısınlar, yaxşı sevsinlər də içdən. Yaxşı. Yərəm, sənə görə yərəm. Yərsən. Hə, yərəm. Bada, indi mən sualı verirəm. Yaxşı de. Hə. Sən mənim paltarımı məndən gizdin giyinmişsən, o işə mən baxıram. Cırılan kimi atıram bunu sizə ki, bu sənindir. Düzdür, doğrudan biz de evdə elədim. Paltarda bir nöqsan görən kimidir ki, bu sənin idi, de dünə. Deyir, haradan bilsən, deyirəm, yox, o sənindir, hiss eləyirəm o sənki. O cırılan paltarların üstündə adımız yazılır axı, nədən sənmişim mənə qalır o. Məni bir ay görməsən, nə eləyərsən? Olub elə biri-birinizi bir ay görməmiş. Olub heç. Heç vaxt olmayıb. Bəs indi sabah ailə qursaq, bir ev, bir yerdə yaşayacağıq da. Hərəmiz. Bəlkə biri vizə apardılar xaricə, biri vizə qaldı. Aparmayacaqları. Qızım 32-yə kim aparmayıblarsa 32-dən sonra çətin mənim. Hə, bundan sonra çətin apararlar. Niyə məni danışmağa qoymursan? Bir də. Niyə məni danışmağa qoymursan? Çünki, bax, deyirəm, bizdə necədir. Axşamlar məni artıq rastamuşka, sonra nəyi necə deməliyəm, idarə eləyir, göndərir məni efirə. Deyir ki, Sivo, nə qəşən cümlə qurdun? Sən deyərsən, deyirəm, yox, orada belə danışa bilməyəcəm, sən danışarsın. Niyə, nə mani olur sənə belə danışmağa? Nə, bizdə insan böyük kiçik yerini bilməlidir. Bizim ailəmizdə bu qanundur. Ay, sən qoymursan. Təbii ki, o balacada öz yerini Təşəkkür edirəm. Aferin bibim. Böyük kişi deyəndə nə qədər fərqimiz var? 2 dəqiqə. Fərqi yoxdur. Fərqi yoxdur. O mənim 2 dəqiqə, 2 dəqiqə mənim üçün 2 ilə bərabər, 22 ilə bərabərdir. Amma doğrudan elədir. 2 dəqiqə çox fərqlidir bizim üçün. Deyir, mən olmasaydım şov biznesdəkilərin cavabını necə verərdin? Biz ümumiyyətlə susan qızıq normalda. Çox. Düzdür, siz məni elə tanımırsınız, amma mən doğrudan... Hələ də sən çox susan sana, hələ də sən. Yəni, heç olmasa, sevil, sevil, sən nəsə hansınız? Sevil. Sevil. Seva, de keç burada. Yox da, indi sev o da axı. Sevil, sevil, sevinç. Sən sevilsən də. Evet. Sevil o sözü desəydi, deyərdim, hə, düz deyirsə, amma sən danış. Amma əksinədir. Əksinədir. Valla siz, bəlkə efirdən elə görünə bilərik. Mən bu şəkildə təqdim edirsiniz, buna elçi-elçinin dalınca, elçi-elçinin dalınca mən qapımı dörən yoxdur. Mən sevil kimə görə, yaxşı. Yo, dedi axı, elçilər çoxdur. 1 saat 7 dəqiqədir veriliş efirdədir, mən indi bildim hansınız, hansınız. Mən nə soruşur, hansı deyirəm, inansa, mən bunu çeyn tanıyırım, elə də seçə bilirəm. Vallahi, billahi, sizə birdən söz deyim, iş nömrəsinə toydan çox elçilik mövzuları ilə bağlı zəng vururlar. Sadəcə sevildə də kaprizli qızdır, seçir. Amma tanımamaq da normaldır. Amma sən üçün gəlsəydilər, sən seçməzdin, hə? Yox, 32-dən sonra seçim haqqı vermirəm özümə. Artıq bütün hər şey. Aha, sevinç. Bəli. Əgər, yenə bu ailə. Əgər ailə quracağın insan sənətini at desə, məni bu səhnədə tək qoyub gedəcəksən. Canım, niyə qoymayım? 32 il bərabər idi, niyə olmazdı ki? Təbii ki, qoyub gedərəm. 6-da mama qarnındaydıq. Sezgi xanım, siz seçə bilirsiniz sevilən sevinci. Bu dəqiqəyə qədər. Yəni, normaldə seçəmiyordum, amma bu gelişimdə ayırt edə biliyorum artıq. Nəylə? Deyil, bəlkə biz də bilək. Yəni, şimdi çox... Mən tərəflə bilirəm, amma yenə də adları səhv salıram. Çox, böyle yakından baktığınız zaman
çok ufak ufak böyle minik minik hani ayrıntıları keşfediyorsunuz. O minik ama... dediğiniz nerede? Yani böyle çiftlere niye girmedi? Yoksa ben de bilim de yani sonunda ben de bilim. Ben reklam yani olası sen diyerim. Yani onu böyle çok hani şeyle anlatamam öyle hani. Ama ha. Şu an elip artık ele ona göre bak. Artık ayırt edebiliyorum yani öyle söyleyeyim. Sevil evet. Sevinç. Sevil Sevinç. Ama arada mama da çaştırın o için ben sizden incim biraz. Doğrudan doğrudan ben anam da normal gelir olarak. Gelir özde böyle bakır. Sevinç. Direm mama ben sevilen biri doğrudan. And içtirir ki de ana canı sen Sevinç. Sevinç değilsen Sevinç'in. Doğrudan direm mama Allah ki Sevinç değilim sevilim. Arıqlayıb o da sənə çatıb ona göre tutuzdura bilmirəm. Aha sənə sualım var. Aha. Niye özünü mənə oxşadıb arıqlamışsan? Mama səhv salsın diye. Durbalda herkes bize deyir ki sizə çox arıq yaraşmır. Mən bu fikirlə razı deyiləm. Özümü oxşatmıram Sevilə qətiyyən. O kimdir ki mən özümü onu oxşadım? Kimsən sən? Bax gör ki. Başın ağası Sevinç. Ama... Ailə daxili münasibətlər bax belə olur. Ama efirdə doğrudan da... Belə elə bir anca sən oxuyursan ha, oxusun. İncə mincə qızlar efirdə qəşək görünür deyə. Həyatda nə olursa olsun efirdə qəşək görünür. Elədir məndə. Ona görə, özümün oxusu uçatma. Hələ də burada oturub sual oxuyursun. Oxu. Səncə doğrudan da mənə səbiyyəm. Bayaqları nümayiş etdirmişdim, gördün. Doğrudan. Sevinç popcorn'dur bizdə. Biz səsini eşitdik. Doğrudan. Allah yüzünüzə baxıb üzünü görməmisiniz. Səhər səhər enerji, motivasiya. Ev yoxdur. Olur elə şeylər. Növbəti sual. Amma burada yaxşı tanımamışsan. Niyə həmişə sənin sözün keçir? Yalansa, vallahi billahi. Aha. Bizdə bir insan var kiminki sözü keçir, o da sevildi. Sənin bəlkə biz keçir. Bilə-bilə o sualı elə qoymuşuq. O haqda düşünmədiniz. O da ola bilər. Dərindən düşünün qızlar. Buyurun. Bu da gülməz ol. Amma bu sevilə aiddir. Niyə bu qədər bərt xərçdən? Düzdür, amma o xəyallarında xəyirir. Amma əli bərkdir. Niyə çünki kassan açarı məndən? O qədər basit yani. Və sonuncu sual. Kassan açarı məndə olsaydı, biz pul yığa bilməzdik. Aha. Yaxşı ki kassan açarı bundadır. Hər dəfə də 5 ay mənə möhlət verin ev alım. O dərəcədəyəm. Bu qədər qənaətçilsən. Afərin. Ha, bu oradan qənaətçil. Yo, düzdür. Ailəmə, anama, qardaşıma, uşaqlara heç vaxt belə deyim də əli bərkliyim yoxdur, amma özümüzə doğrudan ara-sıra qıymırıq. Ara-sıra deyil, ümumiyyətlə qıymırıq. Bak, niyə həmişə mənimlə 2 dəqiqə söhbətini aparırsan? Qanun işdir. Ağlım var idi, birinci sən dünyaya gələrdin. Fərasət. Fərasət, o da ağlı yox. Sevgi xanım, qızları yaxından tanıdınız. Bizimlə münasibət. Yox, amma bu məndə öyrə, amma Sezgi xanım, mən çox kübar bir qızım yani. Yəni, iç yüzünüzü indi Sezgi xanım yetəri qədər, yəni bəlli, sözün bəlli. Yaxın, şimdi hər şeyi açıqlıyorum deyib. İstanbul'a gedəcəm, qarşılamayacaq məni, sakit qoydum. Çox maraqlı olur axı normalda soruşma. Normalda siz Sezgi Hanım'ın bəstələdiyi sözləri, musiqiləri dinləsəz, deyərsiniz ki, bu insan nə qədər nələr yaşayıb. Nələr yaşayıb. Çünki doğrudan biz komanda şəklində İstanbula gedəndə yemək yiyirdik, dəvət etmişdi bizi. Çox sağ olsun Sezgi Hanım. Bu dəfə də gəldim. Orada mahnıları dinlədikcə bir-birimizə sual verirdik ki, bir insan nə qədər dərd çəkə bilər ki, bu bəstələri yazsın. Yəni özünüz yaz, öz həyatınız haqqınızda. İndi danışıq. Öyle olsa 100 kişilik acı çekmem lazım. O, öyle değil. Yani kızlar öyle dediler diye de ona göre biz yazdık. Yok biz de normalde o sualı yani, vermiştik. Genelde hani sözleri yazarken ya da beste yaparken etrafı yani çok iyi bir gözlemci olmak lazım her şeyden önce. Aha. Etrafınızda yaşanan olayları, o gün günlük olayları, insanların yaşadığı, arkadaşlarınızın yaşadıklarını çok gözlemleyerek yazmanız lazım. Havadan sudan da benim ismini vermeyeyim. Yakın bir arkadaşımın kapısına dayanan sevgilisinin kapıda ona böyle hani ağlayarak ondan sonra böyle bir hikayesi var yani öyle söyleyeyim. Onlar orada kavga ederlerken ben de arkada not aldım. Aa, ondan sonra da
Sizin de her hansısa bir... Sonra da böyle bir güzel şarkı çıktı ortaya yani. Sizin de her hansısa bir sevgi hikayeniz varsa Sezgi Hanım'a yazın, gönderin, mahnı bestelesin. Ben hele danışmamışım. Sezgi Hanım'a ben hayatımı danıştım. Sezgi Hanım 100 tane dertli mahnılar yazdı. Sezgi Hanım bir mahnı yazın bizim bu bacılara. Yani ama bizim doğrudan mahnı. Son iki lirikamız da olacak Sezgi Hanım'ın. O kadar inanılmaz güzel sözleri var mahnının. Aha. Yani o bestle. Mesela için öpeceğim sanmanı. Şirket sadece dedi ki yaydı, maraqlı mahnı olmalıdır, ritmik olmalıdır, şıltaqsız, şensiz. Biraz daha böyle yeni nesil yani. Aha. Daha eğlenceli. Eğlenceli mahnı evet. istediler ama... iki götürdüğümüz mahnını öz içimizden gelen mahnılarda hansını ki doğrudan severek ifa edəcəyik. Mən o sualı vermək istəmirdim. Mən sadəcə sualı vermək istəyirəm ki, Sezgi xanım, sizin ikinizin obrazını bir-birinə olan münasibətinizə uyğun olan bir mahnı yaza bilərsiniz mi? Yazmısınız mı? Çox da değişik bir fikir aslında. Çox maraqlı. Bacının bacıya olan sualı. Olabilir, olabilir. Yani qanararın evet. 27%-ı. Onu Sezgi Hanım'la danışım. Ben ümumiyyətlə para konularına hiç karışmam. O kadar yani. Sanatçılarla konuşmuyoruz zaten onu. Genelde menajerler, şirketlerle vesaire. Afakan, hoş bu işte menajerim benim. Bəli, tamam. Tural, sen həll o məsələni. Tamam, ve sonunda kızlar, Tural, biz reklamlarda danıştık. Fərhad Köçer'le bağlı, yani siz bir mahnı ifa eləmişsiniz ki, Fərhad Köçer de onu ifa edəcək, yoxsa edəcək. Edəcək. Hazırda mahnı aranjmandadır. Biz 2012-ci ildə Nurlan Təhməzli'den Sevməni Yeter mahnısını almışdıq. Və illərdir Fərhad Köçer o mahnını doğrudan da severek ifa etmək istəyirdim. Nurlan bizə hər deyəndə deyirdim ki, Nurlan, yani mən sənin yerində olsam, əldə belə vermişdim bəstəni. Niyə? Çünki doğrudan da çox sevə-sevə... Mahnı nə qədər çox müğənni oxusa, o qədər çox yaşayır mahnı və o qədər çox kütləyə çatdırılır. Onun üçün dedi ki, mən sənin yerində olsaydım verərdim, nəhayət ki verib və ifa olunacaq inşallah. Mahnı aranjmandadır və bizim də Sevayla doğrudan da çox-çox sevərək ifa etdiyimiz mahnılarımızdan biridir. Bəlkə ilk olduğu üçün... İlk pul verib aldığım üçün, kreditə girdiyimiz üçün. Bu mahnaya görə kreditə girmiş. Bəli, 3000 dollar. Təsəvvür eləyin. 2012-ci ildə yaxşı ki 78 idi də onda dollar. Görürsün, yəni belə bir işlər də olur. Bəli. Amma bir şarkıyı bir sürü isim okur. Yəni hani bir kişi görürsün. Hani... Türkiyədə çünki elədi. Bizdə o mən mahnını almışam 48 ildə heç kəsə verməyəcəm deyə bir şey yoxdur. Bizdə 2 il sürəsi. 2 il sonra başqası da rahatlıqla okur. Tam aynı şarkı. Evet. Yani olmalıydı herhalde. Efendim? Yani para vermeli mi? Yeniden tabii. Yani aha. Aslında yasal olarak bizde şöyle. Şarkıyı ben size veriyorum. Aha. İstersem aynı anda 100 kişiye siz sadece kullanım hakkını alıyorsunuz. Aha. Yani ama biz saygı duyup hani oraya 2 yıl bekliyoruz. Normalde bizim de Sezgi Hanım'dan aldığımız mahnıların şirket 2 yıl icazəsini alıp 2 yıl müddətində mahnı sənindir, 2 ildən sonra səndən çıxır artıq bəstə. Biz maraqlı söhbətə görə sizə təşəkkür eləmək istəyirik. Çox sağ olun. Çox sağ olun. Hələ bu gün əsəbi idi. Bir görün də əsəbi olmasam nələr eləyəm. Yəni soymadı, əsəbin soymadı səni. Yox, indi axşama qədər də yemək yeyənə qədər davam eləyəcək. Onda buradan çıxan kimi dərhal get yemək yeyəcək. Biz bilsəydik buranı doldurardıq yeməklərlə. Gələn dəfə inşallah. Gələn dəfə. Çox sağ olun ki gəldiniz. Sonda sizdən bir daha xahiş edirəm. Çox sağ olun. Təşəkkür edirəm. İnci qrupuna çox sağ ol deyək. Təşəkkür edirik. Sezgi xanım sağ olun. Çox sağ olun. Tamaşaçılarımıza çox sağ ol deyirik bizə baxdıqlarına görə. Biz görüşürük. Salamat qalın. Sağ olun.